Bizim borcumuzdur, bizim vatandaşlıq borcumuzdur. Öz vatanımızı qoruyaq, vatanımızı sevək. Dövlətin borcudur ki, biz vatan uğrunda öz sağlamlığımızı vermişik, canımızı vermişik. Bizə köməkli göstərsin. Kanalımıza müraciət edən Qazi Alim Məcudov deyir ki, o ön cəbhələrdə yerləşən en saylı hərbi hissələrdən birində gizir işləyib və xidməti dövründə isə nümunəvi xidmətlərinə görə təltif edilib. Qazimiz 2011-ci ildə posta xidməti vəzifələrini yerinə yetirərkən düşmən tərəfindən atılan mərmi nəticəsində o sinəsindən güllə yarası alıb. Alim Məcudova yardım edildikdən sonra o 2016-cı ildə pensiyaya çıxıb və 2-ci qrup əlillik təyin edilib. Lakin 2021-ci ilin iyun ayının 26-sında yenidən həkim baxışı keçirilib. Döyüşçümüz lazımi sənədləri aidiyyatı qurumlara göndərsə də ona imtina gəlib. Qazimiz yenidən lazımi sənədləri aidiyyatı qurumlara göndərsə də artıq bir aya yaxındır ki, ona heç bir cavabın verilmədiyini və hələ də pensiyasını ala bilmədiyini deyir. Qazimiz üzünü ölkə başçısı İlham Əliyevə tutaraq ona köməklik edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazır, daha ətraflı şikayətçinin dilindən işləyir. Mən Məcudov Alim Vəlioğlu, 21.12.1989-cu ildə Lerik rayonunda anadan olmuşam. 2010-cu ildə Azərbaycan Respublikasının Silahlı Qüvvələrin Təlim Tədris Mərkəzində gizir hazırlıq kursuna daxil olmuşam. 6 ay kursu bitirdikdən sonra xəttdə en saylı hərbi hissələrin birində gizir kimi fəaliyyətə başlamışam. Xidməti dövründə də nümunəvi xidmət etmişəm, dəfələrlə, fəxri fərmanlarla, qiymətli hədiyyələrlə təltif olunmuşam. 2011-ci ildə posta növbədə olarkən döş qəfəsinin sol yarısından dəri keçən güllə yarası ilə yaralanmışam. Və tibbi yardım göstərilib. 2016-cı ildə Silahlı Qüvvələrin Baş Kliniki Hospitalında xəstəlik haqqında şəhadətnamədə göstərilib. Hərbi sülh dövrünə yararsız, müharibə dövrünə məhdud yararlı xəstəliklə şəhadətləndirilmişəm. Diaqnozum da hərbi travmadır, Azərbaycan Respublikasının müdafiə zamanı alınmışdır. 2016-cı il aprel ayında burada göstərilib, pensiyaya çıxmışam, 2-ci günü Qarabağ 50 kimi. 2021-ci ili iyun ayının 26-sında növbəti komissiya vaxtı olduğuna görə sənədləri burada formaşda 8 deyilən sənədlə təqdim eləmişik. Bu da Azərbaycan Respublikasının Əmək Əhalinin Sosial Müdafiəsinin yanında tibbi sosial ekspertiziya və rehabilitasiya xidmətinə oradan imtina cavabı almışam. Sonradan özüm ayağını gedib müraciət eləmişəm həmin idarəyə, Əlillərin Bərpa Mərkəzinə. Orada da mənə bildiriblər ki, 15 gün müddətinə mən təzə növbəti komissiyaya çağıracaqlar, canlı komissiyaya, canlı müayinəyə. İndi bugünkü günə qədər 20 gündən artıqdır. Onların dediyindən 10-15 gün müddət deyilmişdi. İndi isə hal-hazırda 25 günü, bir aya yaxındır, heç bir cavab gəlmir. Ya mən öz telefon nömrəmə zəng eləməliydi. İndi cənab prezidentdən xahiş edirik bizim bu məsələ haqqında bizə bir köməklik göstərsin. Bizim düzdür, bizim borcumuzdur, bizim vatandaşlıq borcumuzdur. Öz vatanımızı qoruyaq, vatanımızı sevək. Eyni ilə bununla bərabər də bu dövlətin borcudur ki, biz vatan uğrunda öz sağlamlığımızı vermişik, canımızı vermişik, bizə köməkli göstərsin. Mən xəstəyəmsə, məni pensiyayla təmin eləsin. Yox, xəstə deyiləmsə, mən təzdən yönəlsinlər burada göstərib, bu, deyiləm, xəstəli haqqında şəhadətnamədə göstərib, hərbi xidmətə yararsınız. Əgər yararsınızsa, məni pensiyayla təmin eləsin. Xeyr, əgər yararlıyamsa, məni göndərsinlər, öz xidmətimi davam edeyim. Hər hansı bir hərbi hissəyə göndərsinlər, öz ailəmi saxlayın.